These are the offices of the only opposition newspaper in Azerbaijan today. The editor-in-chief, Ganimat Zahid, has been in prison for almost 3 years because of his journalism. He has also been actively involved in the case against Enver Fatulayev. Bu Kartal, deməli, 2009-cu il sentyabr ayının 8-ində həbsdə olan jurnalist Eynullah Fətullayevin Azadlıq qəzetinə elə belə də yazıb, fədakar azadlığa məhbus Eynullah Fətullayevdən Azadlıq qəzetinə göndərdiyi bir hədiyyədir. Həmin vaxt mən həbsdə idim, bu barədə məlumatlıydım və bilirdim ki, Azadlıq qəzetinin kollektivi bunu böyük fəxr və qürur hissi ilə qəbul etmişdilər. The original offices of Azadlıq were a meeting place for the opposition movement in Azerbaijan. One day, they were forced out of their offices. Son illərdə, məsələn, bizim ofisdən məhrum olunmağımızı, ofisdən zorla çıxarılmağımızı 2006-cı ilin noyabr ayında bizə qarşı törədilmiş ən pis hadisə kimi qiymətləndirirəm. Həmin ərəfədə mən hətta 17 gün davam gətirə biləcəyim bir aclıq aksiyası da keçirdim. O zaman dünya mediasının yerli və beynəlxalq ictimai təşkilatlarının diqqət mərkəzində oldu bu hadisə. Bizi sadəcə olaraq zorla ofisdən çıxarıb, bax, indi gördüyünüz bu balaca darısqalı yerə zorla yerləşdirdilər. It stinks of mold and sewage. The place is depressing. All the journalists working here have been harassed by the regime. Pis rəftarla qarşılananların mənə gəlir ki, ümumiyyətlə statistikası yoxdur. Bunu hər kəs hiss eləyib. Azadlıq qəzetində işləyən hər kəs bu və ya digər dərəcədə təzyiqlə qarşılaşıb. Mən həbs olunandan sonra bizim qəzetin iki əməkdaşı hətta ölüm qorxusu altında ölkəni tərk etməyə məcbur oldu. Bu, Aqil Xəlil və Fikrət Hüseynlidir. Mən həbs olunana qədər isə bu qəzetin əməkdaşı Mirzə Sakit qurama bir ittihamla həbs olunmuşdu. O, 3 ilə qədər həbsdə yatdı. Yəni, bu, mənim yaxın tarixdə xatırladıqlarımdır. İfadə azadları, toplaşma azadlıqlarından istifadə etsinlər. Salam, efirdə Azadlıq Radiosunun İşdən Sonra proqramıdır. İşdən Sonra, Azadlıq Radiosunda. The Norwegian human rights activists Berit Lindenen and Anna Tusvig Bonde are participants in a direct broadcast show on Radio Liberty. This foreign-owned radio station was the most popular radio station on the local FM band in Azerbaijan. In 2008, the authorities decided that this station, along with BBC and other foreign stations, could no longer broadcast. Now they have to rely on the internet. İşten sonra, Azadlıq Radyosu'nda. We have had several meetings here, and we also attended a trial of Enullah Fatulayev yesterday. We regret that the government of Azerbaijan do not accept and follow the European Convention for Human Rights. Radio Liberty has constantly followed and monitored the case against imprisoned Enullah Fatulayev. İşten sonra, Azadlıq Radyosu'nda. Və 3 dəfə, bu 4-cü zirvədir. Yəni, jurnalist fəaliyyətim ərzində, o belə ərzində olur. Yəni, həm mülkü, həm də mən cinayət işlərini birlikdən zirvədir. As a consequence, the editor-in-chief of Radio Liberty has been questioned by the Azerbaijani Secret Service. She had to explain her journalism. The police just grabs the camera and erases everything. It's becoming very dangerous, you know, to go to the, you go to cover the court trial, and you want to shoot people in front of the court who are who have something to say about this, and police comes and uses physical violence against you. You have freedom of expression, but it's for one person. If you don't talk to anyone, you have this freedom. So
That's a peculiarity of the. In March 2010, the European Court of Human Rights in Strasbourg declared Ainullah Fatulayev innocent and decreed that he should be released immediately. But the government could not care less. This judgment is a very clear one, where the country is held to be in violation of Article 10 on freedom of expression. It's unanimous, and it means that the court follows up also by saying that the defendant should be released immediately. It's 6-1 vote, but nonetheless, the normal procedures would be to release the man immediately, and then, if need be, to ask the court to look at it in a grand chamber. Editor Elmar Hesenov was murdered in 2005. Every year, on World Press Freedom Day, the 3rd of May, many journalists and people from the opposition movement gather at his graveside in Baku. In 2010, this memorial was also used to highlight the case against Ainullah Fatulayev. For years, Fatulayev has tried to find Elmar's assassins. На протяжении 8 лет Эльмар Гусейнов занимался независимой журналистикой в Азербайджане, и он основал очень популярный в азербайджанском обществе журнал «Монитор», который пользовался, очень, повторяю, большой популярностью. This interview with Ainullah Fatulayev about the murder of the independent editor was done in the winter 2007. He was arrested shortly thereafter and has been in jail ever since because of remarks like these. Как вы знаете, вот уже 13 лет в Азербайджане власть захвачена кликой коррупционеров, которые уничтожают азербайджанскую государственность, грабят национальные природные богатства этой страны и насаждают здесь монархическую систему управления. То есть правящий режим, он пустил все методы давления на Эльмара, чтобы как-то сломать этого человека. Но им не удалось изолировать Эльмара, им не удалось покончить с ним, скажем. Поэтому им ничего не оставалось, как его убить. The former Prime Minister of Azerbaijan agrees with the European Human Rights Court in Strasbourg that Ainullah Fatulayev is innocent. Bu bir mənalı şəkildə, yəni Ainullah'ın jurnalist fəaliyyəti ilə və redaktor olduğu qəzetlərdəki hakimiyyətin əleyhinə iqtidardakı yüksək vəzifəli şəxslərin o cümlədən Prezident İlham Əliyev olmaqla onun fəaliyyətinin tənqidinə yönəlmiş yazılara görə bir intiqam və qisas almaq kimi dəyərləndiririk. Bundan başqa Ainullah elə bir nümunə göstərirdi ki, bu bütün digər Azərbaycan jurnalistləri, qəzetləri və digər media vasitələri üçün bir örnək idi. Çox ciddi bir nümunə idi və bu nümunədən hökumət qorxdu və When it was certain that the Ainullah Fatulayev case was accepted by the European Human Rights Court in Strasbourg, the Azeri government found another solution. The government said that they found 0.23 grams of heroin inside of one of Fatulayev's shoes. Once more, he was taken to court, this time charged with the possession of narcotics. The case against him was tried in a district court in May 2010. Bu qurama bir işdir. Ainullah narkotik istifadəçisi və narkotik saxlayan deyil. Ainullah ancaq cəza çəkmə müəssisəsində qələm karandaş saxlayıbdı, kitab saxlayıbdı. O qələm karandaş da ona yazmaq üçün lazım olub. Biz yəni narkotiki обнаружили и не взвешивали. Потому что они заранее уже сами положили. Понимаете, да? Уже сами вес знают. И взяли,
и отправили. Вот это, и поэтому они вызубрили, им дали, вот они все выучили вот наизусть, и все это говорят как попугаи. Как попугаи они вот это одно и то же говорят, понимаете? Вот в чем дело. Ben bugün onları çok görmüşüm ahır. Ve bunun da nece biteceğini bilirim evvelce. Buna puan vermişsin, siz gedisin. You can speak. What's our last one there? Yes, sir. I would like to say that it's this situation reflects the real political situation in Azerbaijan and söndürün aparatı. Tamam. Bes. Şey.